Kirayə ev verənlə kirayə götürən şəxs arasında müqavilə bağlanmalıdır. Müqavilə iki tərəf arasında yaranacaq problemlərin hüquqi müstəvidə rahat həlli üçün ən ideal yoldur. Təəssüf ki, ölkəmizdə kirayə müqaviləsi bağlayanlar barmaqla sayılacaq qədərdir. Buna görə də ev sahibləri vergidən yayınır. Aldığım məbləğin bir hissəsini vergiyə verməkdənsə gizlədərək vergidən yayınmağı daha üstün hesab edir. Burada indi vergi ödəməyin gətirdiyi üstünlüklər işin müqavilə ilə qurmaq sabah problem olarsa həmin müqavilə əsasında məhkəməyə müraciət etmək kimi məsələlər, üstünlüklər var. Vətəndaş bunu qəbul etməlidir. Amma eyni zamanda da indi tutaq ki, bu kirayə dövrləri stabil olmaya bilər və yaxud da qısa müddətli ola bilər. Burada yayınma ehtimalı da çoxdur və bu yayınmanı tutma ehtimalı da çətin olduğuna görə dövlət sadəcə bu sahədə hələ vergi xidməti vətəndaşı kəskin şəkildə cərmələməkdən, bu nəzarəti kəskin total artırmaqdansa özlərini bu prosesdə yardımcı olmaq və qanunlu öhdəliklərini icra etməyə çağırır. Ekspert hesab edir ki, kirayə müqaviləsinin olub-olmaması vətəndaşı vergi öhdəliyindən azad etmir. Bəs vergidən yayınan ev sahibini hansı cərmə gözləyir? Müqavilə şifahi formada da bağlana bilər. Vergilərin ödənməməsi halında, əgər bu müəyyənləşirsə və təsdiq edilirsə, ödənməyən məbləğin vergisi hesablanır. Nə qədər vergi ödənməlidir. Ona əlavə 50% cərimə hesablanır və gecikdirilmiş günlərə görə də bir il ərzində penya hesablanır və bu məbləğdə 10% keçməmək şərti ilə. Yeri gəlmişkən mənzillərin müqavilə bağlanmadan kirayə verilməsi vergi qanunvericiliyinin pozulması deməkdir. Əlinur Rüzəliyev, Mirrəsul Cəfərov.